Salam hörmətli webinar iştirakçıları. Bu günlərim təhsil institutunun təşkil etdiyi kimya fənninin məzmununa dair yeniliklər adlı webinardan sizi salamlayıram. Bu webinarda biz kimya kurikulumunun təkmilləşdirilməsi üzrə işçi qrupunun üzvləri iştirak edir. Təqdim edeyim, mən Bakı Mühəndislik Universitetinin Pedagoji Fakültəsinin dekanı doçent Erşad Abdullayev və işçi qrupunun digər üzvləri Bakı Mühəndislik Universiteti Pedagoji Fakültənin Kimya Biologiya Kafedrasının müdürü Dosent Elmar İmanov və Azərbaycan Britaniya Kollecinin Təbiət Fənləri Kafedrasının rəhbəri Lamiyə Məsmaliyevadır. Ümumi olaraq, birinci bugünkü zəfərimiz münasibətilə sizi təbrik edirəm. Bugün tarixi bir gündür və bugün Azərbaycanın tarixinə qızıl hərflə yazılan günlərdən biridir. Və artıq bu günlərim 30 yıl davam edən Erməni separatizminin artıq sona yetdiyi bir gündür. Ona görə də xalqımızı təbrik edirik. Allah şəhidlərimizə rəhmət eləsin. Hər zabit əsgərlərimizə və zabitlərimizə güc və qüvvət versin. Bugünkü webinarımızda biz yeni kimya kurikulumunun təkmilləşdirilməsi barədə danışacağıq. İşçi qrupunun gördüyü işler var da ve işin neticesi var da size məlumat vereceğim. İşçi grubu 3 nəfərdən təşkil olunmuştur. Lakin işçi grubuna məsləhətləşmək için diğer mütəxəssislər de cəlb olunmuştur. Bu mütəxəssislər Ali Təhsil Müəssisələrinin Profesör Müəllim Heyətindən, Elm Təhsil Nazirliyinin tabeliğinde olan Elmi Tədqiqat İnstitutlarının əməkdaşlarından, həmçinin orta məktəb müəllimlərindən ibarət olmuştur. Bununla beraber həmçinin bu kurikulumun təkmilləşdirilməsi Singapur'un Alstom nəşriyyatı ilə beraber aparılmıştır. Singapurlu əməkdaşlarla biz beraber uzun müddətli bir çalışma nəticəsində bu məzmunu təkmilləşdirmişik. Və bildiyiniz kimi Azərbaycan Respublikasında ümumi təhsilin dövlət standartları Nazirlər Kabinetinin 103 nömrəli qərarı ilə təsdiq olunmuşdur. Və bu qərarda kimya bütün fənlərin həm orta təhsil səviyyəsində, həm də tam orta təhsil səviyyəsi, həm ümumi orta təhsil səviyyəsində, həm də tam orta təhsil səviyyəsində təlim nəticələri verilmişdir. Və kimyanın təlim nəticələri maddələri tərkibinə və quruluşuna görə şagird fərqləndirir. Xassələrinə görə maddələrin tətbiq sahələrini izah edir. Maddələrdə baş verən dəyişikliklərin səbəblərini və nəticələrini şərh edir. Bu hansı ki, ümumi orta təhsil səviyyəsində 7-ci, 9-cu sinif şagirdləri üçün olan təlim nəticələridir. Tam orta təhsil səviyyəsində, yəni 10-cu, 11-ci siniflərdə isə şagirdlər kimyəvi qanun və qanun uyğunluqlarının mahiyyətini izah edir, maddələrin tətbiq sahələrini proqnozlaşdırır, ekoloji problemlərin həllində kimyanın rolunu dəyərləndirir. Və bu təlim nəticələri əsasında bildiyiniz kimi kimya kurikulumu tərtib olunmuşdur və səhv edəmirəmsə o 2013-cü ildən sonra artıq bu kurikulum əsasında yeni dərsliklər yazılmış və tədris prosesi başladılmışdır. Lakin aydın məsələdir ki, tədris prosesi getdikcə artıq yazılmış bir sənəddə müəyyən təkmilləşdirmələrə ehtiyac yaranır. Çünki istər-istəməz sənəd dərsliklərlə işlədikcə tədris prosesində yeni ideyalar yaranır, yeni baxışlar yaranır. Sənədin tərtibi zamanı ağla gəlməyən müxtəlif əlavələr olur ki, bunu da mütləq təkmilləşdirmə zamanı nəzərə almaq lazımdır. Həm də dünya daim inkişaf edir, texnologiya daim inkişaf edir və bu səbəbdən də artıq dünyada baş verən yeniliklər, kimya elmində baş verən yeniliklər də tədricən kimya fənninə inteqrasiya olunmalıdır, orta məktəbdə tədrisə inteqrasiya olunmalıdır. Bu səbəbdən də istənilən bütün hallarda hər bir sənədin təkmilləşdirilməsi ehtiyacı yaranır. Və kimya və digər təbiət elmlərinin kurikulumların təkmilləşdirilməsində də belə bir zərurət yaranmışdır. Və Azərbaycan Respublikası Elm Təhsil Nazirinin 10 noyabr 2020-ci il tarixli F508 nömrəli əmri ilə artıq kurikulum həm fizika, kimya, biologiya və digər fənlərin kurikulumlarının təkmilləşdirilməsi başlanılmışdır. Və bildirdiyim kimi bu proses həm yerli ekspertləri ilə, həm də beynəlxalq ekspertləri ilə aparılmışdır. Ümumiyyətlə, bu təkmilləşdirmə zamanı əsas nələrə diqqət olunmuşdur? Gəlin qısa şəkildə ona bildirək. Bildiyimiz kimi, kimya
mövcud olan kimya kurikulumunda əvvəlcə onlar analiz olunmuşdu. Mövcud olan kimya kurikulumunda bizim üçün çətinliklər törədən nələrdir? Və bu da və yaxud da ki, kimya dərsliklərində bunlar hansı çətinlik kimya dərsliklərinin tərtibində hansı çətinliklərə səbəb olur? Və müəyyən olmuşdur ki, artıq burada müəyyən qədər anlayışların və mövzuların ardıcıllığı şagirdlərin yaş səviyyəsinə uyğun olmamışdır və buna görə də ilk növbədə bu məsələyə diqqət olunmuşdur. Yəni təkmilləşmə zamanı tədris olunan anlayışlar və onların ardıcıllığı müəyyənləşdirərkən həm dövrün tələbi, həm də şagirdlərin yaş xüsusiyyətləri nəzərə alınmışdır. Həmçinin burada məntiqi təfəkkürə və tətbiqə əsaslanan anlayışlara daha çox yer verilmişdir. Təkmilləşdirilmiş kimya fənn kurikulumunda səriştəyə əsaslanan nəticə və şəxsiyyət yönümlülük əsas götürülmüşdür. Və bu zaman əsasən 21-ci əsr bacarıqları nəzərə alınmışdır. Burada nəzəri və tətbiqi bildiyimiz kimi kimyada həm nəzəri materiallar var, həm də tətbiqlə bağlıdır və tətbiqə bağlı olan bacarıqlar vardır və ona görə də nəzəri və tətbiqi öyrənmə arasında tarazlıq gözlənilmişdir. Biliyin birbaşa ötürülməsi yerinə təhsil alanların öyrənmə üsulunu öyrətmək əsas götürülmüşdür. Həmçinin öyrənmə strategiyaları və tövsiyə olunan fəaliyyətlər fənnin məzmununa və şagirdin gündəlik həyatda qarşılaşdıqları situasiyalara uyğun olması təmin olunmuşdur. Biz əvvəlki kurikulumdan müqayisədə və ona əsasən yazılan dərsliklərlə müqayisədə deyə bilərik ki, kimya fənni başlayırdı 7-ci sinifdən və 7-ci sinifdə şagirdlər kimyanın ən sadə anlayışları ilə tanış olurdular və bu 11-ci sinifə qədər davam edirdi. Amma hal-hazırda yeni yazılan kurikulumlar yeni yazılan kurikulumlarda kimya fənninin 7-ci sinifdən 11-ci sinifə qədər kimyanın anlayışlarının şagirdlərə verilməsi və 1-ci sinifdən üzr istəyirəm 11-ci sinifə qədər anlayış xəritəsi hazırlanmışdır və 1-ci sinifdə şagirdlər artıq həyat bilgisi fənninin daxilində demək olar ki, kimyanın ən vacib olan məlumatlarından tanış olurlar və 1-ci, 4-cü sinif həyat bilgisində şagirdlər artıq material anlayışı ilə tanış olurlar. Yəni ətrafımızda olan əşyaların materiallardan təşkil olunduğunu bilirlər, öyrənirlər və bu materiallar hansı xassələrə malikdir və bunların bu xassələrindən istifadə olaraq materiallardan hansı məqsədlər üçün istifadə eləmək olar. Yəni artıq 1-ci, 4-cü sinifdə şagirdlər xassə və istifadə arasında əlaqə qururlar. Yəni maddənin xassəsinə əsasən onun tətbiqini falan proqnozlaşdırırlar və ya əksinə tətbiqinə əsasən onların xassələrini müəyyənləşdirirlər. Həmçinin bərk hal, maye hal, qaz hal anlayışları ilə tanış olurlar. Bunun ardı olaraq deməli həyat bilgisi fənnində bu məlumatlar davam etdirilir. Üzr istəyirəm, təbiət fənnində və bildiyiniz kimi hal-hazırda 5-ci və 6-cı siniflərdə artıq bütün orta təhsil məktəblərində təbiət fənni tədris olunur və təbiət fənnində də fizikanın, kimyanın, biologiyanın və coğrafiyanın bəzi bölmələrinin də ilkin məlumatları verilmişdir. Yəni bu fənlər bir-birinə inteqrasiya olunmuş şəkildə tədris olunur. Artıq şagird təbiət fənnində maddə anlayışı ilə tanış olur. Ondan sonra maddələrin hallarının bir-birindən çevrilməsi ilə tanış olur. Kimyəvi çevrilmələr, fiziki və kimyəvi çevrilmələr anlayışı ilə, qarışıqlar anlayışı ilə tanış olur. Qarışıqların sadə ayrılma üsullarından danışır. Həmçinin 6-cı sinif təbiət dərsliyində artıq maddənin molekullardan, atomlardan təşkil olunduğunu öyrənir. Həmçinin qarışıqların digər ayrılma üsulları ilə tanış olur, fosil yanacaqları ilə yanma prosesi ilə tanış olur. Və bununla da demək olar ki, kimyanın ən sadə elementləri həm həyat bilgisində, həm də təbiət fənnində verildiyinə görə artıq 7-ci sinifdə şagird kimyanı tədris eləməyə keçməyə, yəni müəllimlər onu tədris eləməyə başlayanda artıq sadə elementar biliklərə malik olur. Deməli, əslində kimyanın məzmun xətləri başlanğıcını həyat bilgisindən götürür. Həyat bilgisində ətraf mühit və biz deyə bir məzmun xətti var və bu məzmun xətti təbiətdə maddələr və onların xassələri deyə daha inkişaf elətdirilir və ondan sonra da təbiət fənni bitdikdən sonra artıq şagirdlər 7-ci sinifə başladıqda bu maddələr və onların xassələri məzmun xəttindən maddələr və onların çevrilmələri maddələr və çevrilmələr, onların əhəmiyyəti məzmun xətti. Ondan sonra atomun quruluşu və dövrülük məzmun xətti. Atom və molekullar arasında qarşılıqlı təsir qüvvələri.
kimyəvi hesablamalar və kimyəvi reaksiyaların qanunauyğunluqları məzmun xətti inkişaf etdirilir. Göründüyü kimi artıq yeni kurikulumda 5 məzmun xətti mövcuddur. Bizim təkmilləşdirmə zamanı kimyada olan əvvəlki məzmun xətlərində dəyişikliklər olmuşdu. Bildiyimiz kimi əvvəlki məzmun xətləri maddə və maddə aləm, kimyəvi çevrilmələr, eksperiment və modelləşdirmə və bundan sonra da kimya və həyat məzmun xətləri idi. Və bu məzmun xətlərin adlarının dəyişdirilməsində məqsəd o idi ki, adətən beynəlxalq təcrübədə də bu şəkildədir. Dərslikdə olan bölmələr məzmun xətləri altında toplanır. Yəni adətən bir bölmə bir məzmun xəttinin reallaşdırılmasına xidmət edir. Və bizim əvvəlki olan məzmun xətləri elə idi ki, məsələn maddə və maddə aləmi, kimyəvi çevrilmələr, eksperiment və modelləşdirmə, kimya və həyat demək olar ki, bütün bölmələrdə reallaşırdı. Yəni ən azı bir bölmənin tədrisində ən azı 2 və ya 3 məzmun xətti. Hətta bəzən elə olurdu ki, bir mövzuda belə biz həm maddədən danışırdıq, həm çevrilmədən danışırdıq, həm eksperiment apardıq və ya modelləşdirmə edirdik, həm də onun həyatla əlaqəsindən danışırdıq. Bu səbəbdən məzmun xətlərinin bu şəkildə sistemləşdirilməsində məqsəd bu məzmun xətlərin altına bölmələr toplamaq və artıq məzmun xəttinə görə dərsliyi formalaşdırmaqdır, kimyanın tədrisi formalaşdırmaqdır. Bu şəkildə təkrarlayıram, məzmun xətlərimiz bizim maddələr və çevrilmələr onların əhəmiyyətidir. Atomun quruluşu və dövrülük, atom və molekul arasında qarşılıqlı təsir qüvvələri, kimyəvi hesablamalar və kimyəvi reaksiyaların qanunauyğunluqları məzmun xəttidir. Deməli, bu məzmun xətləri ilk olaraq aşağı siniflərdən, 7-ci sinifdən məzmun xətlərində birinci məzmun xəttindən başlayır. Demək olar ki, 7-ci sinifdə ancaq maddələr və çevrilmələr onların əhəmiyyəti məzmun xətti, nə aid olan bölmələr və həmçinin atomun quruluşu və dövrülük məzmun xəttinə aid olan bölmələr tədris olunur. Yuxarı siniflərə getdikcə 7-ci, 8-ci siniflərdə və digər siniflərdə də artıq məzmun xətlərinin sayı artır, həm də məzmun xətlərinin genişlənir. Bizim indi köhnə sənədlər, köhnə kurikulumda dediyimiz kimi bütün məzmun xətləri bütün siniflərdə reallaşırdı. Amma bu kurikulumda elə bir məhdudiyyət yoxdur. Yəni ola bilər ki, hər hansısa bir sinifdə 2 məzmun xətti, digər sinifdə 3 məzmun xətti reallaşsın. Yəni belə bir məhdudiyyətlər də qoyulmamışdır. Davam olaraq bildirək ki, bu məzmun xətlərində də adlarından bəllidir ki, təxminən maddələr və çevrilmələr onların əhəmiyyəti məzmun xəttində əsasən maddələrin tərkibindən, quruluşundan, xassələrindən danışılır. Atomun quruluşu və dövrülük məzmun xəttində atomun quruluşu təsvir olunur, dövrü cədvəl haqqında məlumat verilir. Atom və molekul arasında qarşılıqlı təsir qüvvələri məzmun xəttinə aid olan bölmələr, kimyəvi rabitə bölmələri, kimyəvi hesablamalar məzmun xəttində isə kimyada istifadə olunan müxtəlif hesablamalardır. Kimyəvi reaksiyaların qanunauyğunluqları məzmun xəttinə uyğun bölmələr isə reaksiyanın sürəti, tarazlıq, elektrolitik dissosiasiya, hidroliz, elektroliz, oksidləşmə, reduksiya prosesləri və s. əlaqəli olan bölmə anlayışlardır, bölmələrdir. Və bu məzmun xətlərinin siniflər üzrə paylanmasına nəzər salsaq, məzmun xətlərinin siniflər üzrə paylanmasına nəzər salsaq, əsasən deməli, 7-ci sinifdə şagirdlər əsasən təbiət fənnindən öyrəndikləri element birləşmə, qarışıq anlayışlarını dərinləşdirir. Həmçinin maddənin formulunu yazır, reaksiyaların getmə əlamətləri ilə tanış olur və praktik olaraq tətbiq edir. Turşu və əsasların bəzi mühüm xassələri ilə tanış olur. Reaksiya tənlikləri verilmədən neytrallaşma reaksiyalarının mahiyyətini başa düşür, sadə təcrübələr aparır. Həmçinin atomun quruluşuna aid olan müəyyən məlumatlarla tanış olur. Göründüyü kimi artıq burada maddələr və çevrilmələr onların əhəmiyyəti və atomun quruluşu və dövrülük məzmun xətti olacaqdır. Həmçinin 8-ci sinifdə şagirdlər təbiət fənnindən öyrəndiyi atom və molekul anlayışlarını daha da dərinləşdirir. Atomun quruluşu və elementlərin dövrü cədvəli ilə tanış olur. Maddələrin tərkibi və quruluşunu kimyəvi rabitələr ilə əlaqələndirir. Kimyəvi rabitələrin əmələ gəlmə mexanizmlərini mənimsəyir. Bu sinifdə artıq şagirdlər reaksiya tənliklərini tərtib edir. Reaksiyanın sürəti anlayışı ilə tanış olur. Həmçinin 7-ci sinifdən turşular və əsaslar haqqında öyrənilən bilik və bacarıqlar möhkəmləndirilir. Əlavə olaraq oksidlər və duzlar haqqında məlumat verilir. Müxtəlif çirkləndiricilərin sağlamlığa və ətraf mühitə təsiri izah olunur.
9-10 sinifdə şagirdlər formul vətənliklər üzrə hesablamalar aparır. İndi diqqət elədiyiniz kimi artıq 7-ci və 8-ci sinifdə artıq hesablamalar yoxdur. Şagirdlər ya formul üzrə, ya tənlik üzrə hər hansısa bir hesablama aparmırlar. Ya hesablama bacarıqları artıq şagirdlərdə 9-cu sinifdə formalaşır və 9-cu sinifdə şagirdlər formul və tənliklər üzrə hesablamalar aparır. Metalların və qeyri-metalların mühüm xassələrlə tanış olur. Onların xassələrini dövrü sistemi ilə əlaqələndirir. Sənayedə baş verən mühüm alınma proseslərini təsvir edir. Ətraf mühitin çirklənməsi və qlobal istiləşmənin səbəblərini araşdırır. Həmçinin bu sinifdə şagirdlər mühüm bəzi üzvi birləşmələrin, xüsusən alkanların, alkenlərin, spirtlərin, karbon turşularının quruluşlarını, xassələrini və tətbiqini öyrənir. Yanacaqların tətbiq sahələrini və sadə emal proseslərini təsvir edir. Bu şəkildə ümumi orta təhsil səviyyəsində şagirdlər kimya fənni ilə tanış olmuş olur. Və bizim qeyd elədiyimiz kimi, ümumi orta təhsil səviyyəsində şagird kimyanın demək olar ki, bütün bölmələri üzrə ən vacib anlayışlarla tanış olur. Ümumiyyətlə, bizim klasik öyrəndiyimiz dərsliklərdə ümumi qeyri-üzvi, üzvi kimya şəklində dediyimiz bölmələrin hər biri haqqında olan ən vacib və həyatla əlaqəli olan şagirdlər üçün lazım olan bilik və bacarıqlar artıq şagirdə 7-ci, 9-cu sinifdən təqdim olunur. Və bu bizim üçün yeni bir hadisə də deyil. Çünki özünüz bildiyiniz kimi təkmilləşdirmədən əvvəl də kurikulumda bütün bunlar nəzərə alınırdı. Şagirdlər 9-cu sinifdə üzvi birləşmələr haqqında məlumatlar əldə edirdilər, ən vacib məlumatları əldə edirdilər və bu ənənə müasir təkmilləşdirildikdən sonra tərtib olunan kurikulumda da öz əksini tapır və burada da həmin nüanslar diqqətə alınmışdır. Artıq deməli tam orta təhsil səviyyəsində 11-ci, 10-cu və 11-ci sinifdə artıq mövzuların dərinləşməsi baş verir, məzmun xətləri genişlənir və hətta belə deyək, əvvəlki 7, 8, 9-cu sinifdə heç toxunulmayan kimyəvi reaksiyaların qanun uyğunluqları məzmun xəttinə aid olan bölmələr də burada tədris olunur. Deməli şagirdlər 10-cu sinifdə keçid elementlərinin atom quruluşlarıyla tanış olur, onların xassələrini elektron quruluşlarıyla əlaqələndirir, radioaktivlik və radioaktiv çirklənmə ilə sadə şəkildə tanış olur. Bu kovalent rabitənin əmələ gəlmə mexanizminin izahı genişlənir. Mendeleyev Klaperon təliyinə əsasən və məhlulların qatlıqlarına aid hesablamalar aparır. Turşu və əsasların titrlənməsinə aid eksperimentlər təşkil edir. Kimyəvi reaksiyaların sürəti haqqında biliklərini dərinləşdirir. Kimyəvi tarazlıq ilə tanış olur. Kimyəvi reaksiyaların sürəti və kimyəvi tarazlığa aid olan müəyyən hesablamalar aparır. 11-ci sinifdə isə şagird artıq elektrolit dissosiasiya hadisəsi ilə ətraflı tanış olur, hidroliz və elektroliz proseslərinə tanış olur, uyğun hesablamalar aparır, qalvanik elementlərin iş prinsipini başa düşür, oksidləşmə reduksiya reaksiyalarının mahiyyəti ilə tanış olur və bu reaksiyaları elektron balans üsulu ilə əmsallaşdırır. Həmçinin bu sinifdə şagirdlər karbohidrogenlərin və tərkibində funksional qrup olan mühüm üzvi birləşmələrin quruluşlarını, xassələrini və tətbiqlərlə tanış olur. Onları adlandırır, yanacaqların emal proseslərini təsvir edir, üzvi birləşmələrin canlı orqanizmlərin fəaliyyətində rolu və onların tətbiq sahələri, polimerlərin xassələri və tətbiqləri ilə tanış olur. Və göründüyü kimi artıq şagird 10-cu, 11-ci sinifdə aşağı siniflərdə öyrəndiyi anlayışları, aşağı siniflərdə öyrəndiyi materialları daha da dərinləşdirir və bununla da artıq belə deyək, müəyyən qədər təmayülləşmə gedir. Şagirdlər aydın məsələdir ki, indi bəzən təmayül məktəblərində, xüsusən kimya ixtisasından tədris alacaq, dəqiq fənlər üzrə təhsil alacaq şagirdlər üçün bu dərinləşmənin xüsusi əhəmiyyəti vardır. Bu şəkildə deməli biz kimya fənni üzrə standartların dəyişməsini zəruri edən səbəblərdən danışdıq və ümumi olaraq sizə kurikulumun sənədinin planlaşdırılan kurikulum sənədinin strukturu haqqında məlumat verdik. İndi hər bir belə deyək, müəllim üçün maraqlıdır ki, fən kurikulumda hansı yeni dəyişikliklər oldu? Mən ümumi struktur haqqında məlumat verdim, amma təfərrüatlı dəyişikliklər nələrdir? Artıq müəllimlər hansı yeniliklərlə bu kurikulumda qarşılaşacaqlar? Çünki bu kurikulumlar aydın məsələdir ki, bir müddət sonra dərsliklərin tərtib olunmasında da özünü göstərəcək. Ümumi məlumat üçün bildirim ki, hal-hazırda artıq
təkmilləşdirilən yeni kurum əsasında 7-ci sinif dərsliklərinin hazırlanmışdır və müəyyən pilot məktəblərdə artıq tətbiq olunacaq. Əgər pilot mərhələni uğurla keçərsə, kütləvi tədrisə veriləcək və bu şəkildə ümumi məktəblərdə tədris olunacaq və bunun ardınca 8-ci, 9-cu və digər sinif dərsliklərdə yazılacaq və buna görə də artıq bizim müəllimlər üçün maraqlıdır ki, burada hansı yeniliklər olacaq. İlk bir yeniliği mən sizə qeyd edeyim. Artıq 7-ci sinifdə kimya fənninə 2 saat tədris olunacaqdır. Bu da müəllimlərin həmişə belə deyək də narazı olduğu bir məqamlardan biri idi ki, 7-ci sinifdə şagirdlərdə tədris 1 saatdır və bu 1 saat ərzində kimyanın ən şagirdə sevdirmək, ən də mühüm anlayışları onlara çatdırmaq olmur. Amma bu da yaxşı bir əlamətdar bir xəbərdir ki, artıq kimya 7-ci sinifdə 2 saat tədris olunacaq və bizim şagirdlərə kimyanı sevdirmək üçün daha çox imkanlarımız olacaq. Oldu, indi Elmar müəllim sizə söz verək. Elmar müəllim bizə fənn kurikulumda yeni dəyişikliklər haqqında qısa şəkildə məlumat versin. Buyurun Elmar müəllim. Axşamınız xeyir olsun. Mən də hörmətli həmkarlarımızı salamlayıram. Elşad müəllim geniş şəkildə məlumat verdi kimya kurikulumunun məzmunu haqqında. Mən çalışacağım ki, biz bu təkmilləşdirmə işlərini hansı aspektdə aparmışıq? Bizim köhnə kurikulumdan fərqli olaraq bu kurikulumda hansı yenilikləri eləmişik? Bu haqda qısa bir şəkildə məlumat verəcəm. Biz təbii ki, bu təkmilləşdirmə işlərini apararkən Elşad müəllim də məlumat verdi. Dünyanın bir çox aparıcı ölkələrinin kurikulumları ilə tanış olmuşuq. Və o kurikulumlardan yola çıxaraq təbii ki, bizə Azərbaycanımıza məxsus, yəni öz belə deyim ki, Azərbaycanın və hal-hazırda məktəblərimizin ümumi səviyyəsini də nəzərə alaraq təkmilləşdirmə işlərini həyata keçirək. Burada ən əsas məsələlərdən biri biz çalışmışıq ki, bu təkmilləşdirmə işlərində mövzuları, yəni belə deyim ki, dərslikləri yazarkən siniflər üzrə mövzuları paylayanda sadədən mürəkkəbə doğru gedək. Yəni ki, əvvəllər belə idi ki, köhnə kurikulumlarımızda hamımızın da məlumatı var. Tutaq ki, bir kimyəvi rabitələr mövzusu 8-ci sinifdə öyrənilirdi və şagirdlərin təbii ki, yaş səviyyəsi buna imkan vermirdi ki, şagirdlər o kimyəvi rabitələri 8-ci sinifdə tam şəkildə mənimsəyə bilsin. Misal üçün bu bir misaldır və digər bölmələrdə də eyni şəkildə. Amma biz hal-hazırda bu təkmilləşdirmə işlərində kimyəvi rabitələr, atomun quruluşu bir neçə sinifə bölmüşük. Aşağı siniflərdə bunların sadə məlumatlarını vermişik. Sonra yuxarı siniflərə doğru daha nisbətən dərin anlayışlara toxunmuşuq. Yəni ki, şagirdlərin qısacası yaş səviyyələri burada xüsusi olaraq nəzərə alınmışdır. Biz buna belə deyim ki, təhsildə, tədrisdə spiralvari öyrənmə deyirik. Yəni ki, onlar sadədən mürəkkəbə doğru yalnız bir sinifdə deyil, 7, 8, 9, 10-cu siniflərdə yavaş-yavaş bu məlumatları mənimsəyəcəklər. Başqa bir məsələ, bizdə əvvəllər kimyanı biz bir-birindən kəskin şəkildə ayırırdıq. Ümumi kimya, qeyri-üzvü kimya, üzvü kimya. İndi bu kurikulumda çalışmışıq ki, elə sərhədlər çox olmasın. Təbii ki, bunların bir-birindən kəskin bir fərqi ola bilməz. Bir-birinə qarışıq hamısı kimyadır. Ona görə də yəni ki,
Biz hər hansı bir anlayışı verəndə orada bu ümumi kimyada bu üzvü, bu qeyri-üzvü, yəni bunları belə deyim ki, mövzunun axarına uyğun olaraq qarışıq şəkildə. Təbii ki, yəni mövzularda üzvü kimya, qeyri-üzvü kimya, yəni bu şəkildə mövzulara baxanda hiss olunur. Amma ümumi belə deyim ki, tədris prosesində, yəni xüsusən də bu dərsliklərin yazılması prosesində kurikulum elə təkmilləşdirilib ki, yəni bunlara çox ciddi şəkildə belə kəskin sərhəd qoyulmasın. Çünki bunlar iç-içə olsa düşünürük ki, daha yaxşı öyrənirlər, daha əlverişli olar. Yəni bizim burada yenişlərimizin belə deyim ki, ən başında gələn belə deyim ki, bizim üçün ən əhəmiyyətli olan məsələlərdən biri orta məktəb müəllimlərinin, şagirdlərimizin ən çox çətinlik çəkdiyi, əziyyət çəkdiyi məsələlərdən biri dərsliklərdə düzdür, biz burada məzmundan danışırıq, amma təbii ki, o məzmun dərsliklərə əks olunur. Dərsliklərdə reaksiyaların çoxluğu, bu reaksiyaların nə işə yarayacağı və s. filan kimi şeylər müzakirə olunurdu. Biz təbii ki, bu yeni kuruklumda bunlara xüsusi olaraq fikir vermişik. Yəni düşünürük ki, şagird reaksiyaları əzbərləməklə heç nə qazanmır və yaxud da ki, onu əzbərləməməklə də heç nə itirmir. Yəni bu reaksiyaları hər hansı bir yerdən də əgər lazımdırsa, ehtiyac varsa axtarıb tapmaq olar. Daha çox çalışmışıq ki, bu məzmunu yazanda sənaye əhəmiyyətli reaksiyaların öyrənilməsinə yönəlik belə deyim ki, mövzular əks olunsun burada. Xüsusən də bu hissə bizim üçün daha əhəmiyyətlidir. Bu da qeyri-üzvü və üzvü kimyada bilirik ki, daha xüsusi bir zəviyyə belə deyim ki, diqqətimizə, nəzərimizə daha çox şeylidir, bizi cəlb edirdi. Və bunlara çalışmışıq ki, mövzuları belə deyim ki, yeni dərsliklər yazılanda həmin bu reaksiyaların sayına, azlığına fikir verilsin. Demək, burada bizim əsas yeniliklərimizdən biri də bəzi anlayışların, bəzi mövzuların əlavə olunmasıdır deməli yeni kurukluma. Təbii ki, bu dərsliklərdə də öz əksini tapacaq. Xüsusən də biz beynəlxalq təcrübələrdən görürük ki, bəzi mövzular var ki, o dünyanın hər yerində, bütün ölkələrdə əsas hesab olunan mövzulardır və bu mövzular orta məktəbdə mütləq keçilməlidir. Bu bizə beynəlxalq qiymətləndirmə, beynəlxalq imtahanlarda, ondan sonra olimpiada belə deyim ki, yönümlü hazırlıqlarda da düşünürük ki, kömək olacaq. Məsələn, əlavə elədiyimiz yeniliklər, mövzular olaraq mən bir neçəsini sadalamaq istəyirəm. Bunlardan biri pH və ona aid hesablamaların aparılmasıdır. Yəni bu demək olar ki, bütün dünyada xüsusən tədris olunan mövzulardan biridir. Ondan sonra titrləmə və titrləmə ilə bağlı müxtəlif məsələlərin, qrafiklərin qurulmasıdır. Qaz qanunları, xüsusən də Mendeleyev, Klaperon tənlikləri ilə bağlı belə deyim ki, mövzuların tədrisidir. Ondan sonra bu müasir dünyada, qlobalaşan dünyada bizim belə deyim ki, bütün şagirdlərin yəni ən əsas istifadə etdikləri bir telefon düşünək. Bu telefonda bunlar davamlı olaraq telefonun bateriyalarından, bu bateriyalarını lityum bateriyası və s. filan tipli bateriyalar olmağı haqqında məlumatlar var, amma onların iş prinsipi və s. filan haqqında heç bir məlumat yoxdur. Yəni ki, qısacası biz bu qalvanik elementlər, bununla bağlı sadə anlayışların belə deyim ki, orta məktəbin tədrisinə gətirilməsinə,
Və bunun kimi digər mövzular, məsələn, radioaktivlik hadisəsi, bu çox düşünürük ki, önəmli bir mövzulardan biridir. Bu tipli mövzuları xüsusi olaraq da, belə deyim ki, yeni təkmilləşdirilmiş kurikulumda və bu kurikulumda təbii ki, dərsliklərdə, dərsliklər yazılanda bunlar nəzərə alınacaq. Düşünürük ki, belə deyim ki, bu kurikulumun təkmilləşdirilməsi orta məktəbdə kimyanın daha maraqlı, daha belə deyim ki, şagirdlər üçün əl satan şəkildə öyrənməsini təmin eləyəcək. Və xüsusən də aşağı siniflərdə bizim ən çox problemlərimizdən biri də o idi ki, aşağı siniflərdə mövzular çox çətin mövzular olurdu və onlar uşaqların yaş səviyyəsinə uyğun olmurdu deyə öyrənə bilmirdilər. Xüsusən də 8-ci sinifin mövzuları. Yəni biz xüsusən də 7-ci və 8-ci siniflərdə çalışmışıq ki, hesaplama yönümlü mövzular çox olmasın. Sadə hesaplama tipli mövzuların olduğu belə deyim ki, mövzular tədris olunsun. Yəni bütün bunları yenilənmiş kurikulumda ümid edirik ki, sizin də ürəyinizdə olacaq deyək. Yəni Elşad müəllim, bu yeniliklər haqqında bu şəkildə əgər müəllimlərimizdən bir suallar gələrsə cavablandırarıq. Təşəkkür edirəm Elmar müəllim. Ətraflı yeniliklər barədə məlumat verdiyinizə görə təşəkkür edirəm. Bəli, Elmar müəllimə qatılıram. Əgər sizin bu vebinarınızın mövzusu ilə bağlı sizi maraqlandıran hansısa bir suallar varsa, siz şərh bölməsinə yaza bilərsiniz və biz o suallara da cavablandıracağıq. Ümumiyyətlə, Elmar müəllimin belə verdiyi məlumatlardan da aydın oldu ki, artıq kurikulumda əsaslı bir təkmilləşdirmə aparılıbdır. Həm mövzuların ardıcıllığında, siniflər üzrə bölgüsündə, həm də mövzuların həcmində. Yəni hansı mövzular əlavə olunub, hansı mövzularla toxunulmayacaq və s. bu şəkildə Elmar müəllim bir anons verdi və Seyid Uzu da verdi ki, artıq kimyada olan materiallar əsasən nəzəri materiallar daha üstünlük təşkil edəcəkdir. Və bizim faktologiya, belə deyək, daha deyək deyirik buna, bəzən əzbər materiallar deyirik və s. bunların sayı azaldılacaq. Əsasən də həyatla bağlı, tətbiqlə bağlı olan xassələr, məlumatlar veriləcəkdir. Təşəkkür edirəm Elmar müəllim. Yenə də qeyd edirəm ki, suallarınızı yaza bilərsiniz. İndi bizim üçün maraqlı bir məsələdir ki, fənn kurikulumunun təkmilləşdirilən zaman qabaqcı ölkələrin analoji kurikulumundan istifadə olunubmu və bu kurikulumlara bizim müasir kurikulumumuz uyğundurmu, təkmilləşdirilmiş kurikulumumuz? Lamiyə xanım, xahiş edirəm bu məsələyə də siz münasibətinizi bildirərdiniz. Təşəkkür edirəm Elşad müəllim. Mən də hamını salamlayıram. Yeni tədris ilində bütün müəllimlərə uğurlar arzu edirəm. Beynəlxalq sistemdə kurikulum sənədi dərslik qədər önəmlidir. Yəni dərslik müəllimin, məsəl üçün, dərsliyi istifadə edirsə planlaşdırmasında mütləq açıb kurikulum sənədində də baxmalıdır. Mövzu hansı səviyyədə şagirdlərə çatdırılmalıdır? Məsələn, elektroliz mövzusunu siz çox dərindən də keçə bilərsiniz, çox səthi də keçə bilərsiniz. Amma bunu necə müəyyənləşdirəcəksiniz? Həmin sinifə uyğun kurikulum sənədini açacaqsınız. Təlim nəticəsi, alt standartı, yəni o çərçivəni kurikulum sənədi nəticəsində siz tərtib edəcəksiniz. Bu qədər önəmlidir kurikulum sənədi digər ölkələr üçün. Belə ki, məsəl üçün biz beynəlxalq məktəbdə işləyən müəllimlər olaraq bu sənədləri hətta valideynlərimizə, şagirdlərimizə də göndəririk. Şagirdlər bu sənədə uyğun imtahana hazırlaşırlar. Çünki orada olmayan hansısa bir təlim nəticəsi imtahan sualı olaraq onların qarşısına çıxmayacaq. Yəni hər şey kurikulum sənədində öz əksini tapır. Biz də bu sənədi yazarkən buna çox diqqət eləməyə çalışdıq. Çalışdıq ki, bu sənəd müəllimlərimiz üçün çox faydalı sənəd olsun. Yəni hansısa bir dərsi istənilən mövzunu hazırlayarkən
Mütləq kurikulum sənədi əlimizin altında olsun və açaq baxaq ki, onu hansı səviyyədə biz şagirdlərə ötürəcəyik. Çünki biz mövzuları yazarkən müəllimlər qeyd elədilər, üfüqi və şagirdi ardıcıllığa çox önəm vermişik. Çünki bu beynəlxalq sistemdə çox önəmlidir mövzuların üfüqi və şagirdi ardıcıllığı. Bunu nəzərə alaraq kurikulum sənədini tərtib etmişik. O cümlədən məsəl üçün təlim standart, alt standartlar, təlim nəticələri əvvəlki kurikulumlarda 7-dən 11-ə qədər çox az idi. Amma biz burada hər bir mövzuya uyğun ayrıca təlim nəticəsi, alt standartları qeyd etmişik və o cümlədən bizim 3 sütunlu cədvəllərimizi görəcəksiniz kurikulum sənədində. İzah bölməsi var ki, hansı ki o izah bölməsində hər xırdalığına qədər hansı mövzu keçilməlidir, hansı termin verilməlidir, bu kimi məsələlərə çox diqqət eləmişik. O cümlədən beynəlxalq sistemdə olan kurikulumlarda müəllimlərə dəstək məqsədi ilə mütləq dərs zamanı eləyəcəkləri fəaliyyətlər, uşaqlarla məsəl üçün YouTube linkləri olsun və yaxud da ki, sadə təcrübələr mütləq verilir. Biz də bu kurikulumda bunu nəzərə almışıq. Hər bir dərsin, hər bir mövzunun standartın yanında hansı fəaliyyəti eləyə bilər müəllimlər? Çox ehtiyac, yəni çox maddələrə bahalı, təhlükəli maddələrə ehtiyac olmadan hansı sadə fəaliyyətləri sinif daxilində edə bilər? Yəni tam şagird müəllimlərə dəstək məqsədli kurikulum sənədini hazırlamışıq. Hansı ki bu beynəlxalq sistemdə çox önəmlidir. Yəni kurikulum sənədinin müxtəlif adları var beynəlxalq. Sualı səsləndirirəm. Deməli, bunlar bir dəqiqə. Bu qərarlar növbəti tədris ilindən tətbiq olunacaq mı? Mən az öncə çıxışımda bildirdim ki, bu və yenə də təkrarlayıram. Deməli, təbiət dərsliyində biz bu təcrübə ilə siz də tanış oldunuz. İndi burada iştirak edən müəllimlərdən eləsi var ki, həm də təbiət fənninin tədrisində iştirak ediblər. Çünki bu fənlər həm fizika, kimya, biologiya müəllimlərlə bərabər kimya müəllimləri tərəfindən də tədris olunurdu.
Texniki problemlərə görə üzr istəyirik. Mən davam edeyim. Kurikulum sənədini hazırlayarkən biz Alstom şirkəti ilə birlikdə işlədikdə bir neçə qabaqcıl ölkələrin kurikulumlarını, yəni araşdırmışıq və mütləq müxtəlif qeydlər götürmüşük və ona uyğun olaraq hazırlamışıq. Əlbəttə ki, yəni Azərbaycan əvvəlki kurikulumunu da nəzərə alaraq, yəni bu kurikulum yenidən işlənilmişdir. Burada ən böyük məna ilə gəlir ki, beynəlxalq kurikuluma uyğunlaşdırılan hissə bu təlim nəticələrinin ayrı-ayrılıqda, geniş şəkildə hər bir təlim nəticəsinə uyğun fəaliyyətin verilməsidir. Hansı ki, bu müəllimlər üçün çox faydalı olacaq və müəllimlər hər bir dərsi planlaşdırarkən kurikuluma baxaraq təlim nəticəsinə uyğun, fəaliyyətlərə uyğun dərslərini planlaşdıracaqlar. Teşekkür ederim Lamia müəllimə. Deməli, həm Lamia xanımın, həm də Elmar müəllimin çıxışından hiss olundu ki, həm istər mövzu baxımından, istərsə də struktur baxımından bizim kurikulumlarımız təkmilləşdirilərkən beynəlxalq təcrübə əsas götürülmüşdür. Həm burada digər ölkələrin, qabaqcıl ölkələrin kurikulumları əsas götürülmüş, həm onların ekspertlərlə razılaşdırılmış və onlarla bərabər müzakirələr təşkil olunmuşdur. Bu həm mövzular baxımındadır və Elmar müəllimin çıxışından da gördük ki, artıq bizim əvvəlki dərsliklərdə olmayan, amma daha çox rastlaşdığımız, şagirdlərimizin beynəlxalq olimpiadalar zamanı rastlaşdığı və bir sıra mövzular vardır ki, onlar yeni kurikuluma məzmun hissəsinə daxil edilmişdir və yeni dərsliklərdə öz əksini tapacaqdır. Amma bu da bir narahatçılıq doğurmasın bizdə. Yəni bəzən müəllimlərdə elə bir fikir formalaşır ki, çətinləşdirmə var, pH-in hesablanması əlavə olunubdur, qalvanik element əlavə olunubdur və s. Yəni bunlar orta məktəb şagirdlərinin yaş səviyyəsi nəzərə alınaraq verilir. Əsasən ən vacib məlumatlar verilir. Ən belə deyək, həyatla əlaqəli olan məlumatlar, yeni elm texnologiyanın, müasir elm və texnologiyanın uzlaşan məlumatlar verilir və digər tərəfdən də bəzi mövzular, hansı ki onlar faktoloji materiala əsaslanırdı, o mövzuların da həcmində azalma müşahidə olunur. Yəni ona görə mən düşünürəm ki, hal-hazırda təkmilləşdirilmiş kurikulumun məzmunu əvvəlki formasından daha da sadədir. Yəni çünki bu kurikulumun təkmilləşdirilməsi zamanı Elm Təhsil Nazirliyinin rəhbərliyi tərəfindən də məzmunun sadələşdirilməsi, müasirləşdirilməsi və həyatla əlaqəsinin artırılması bizim qarşımıza bu şəkildə belə bir tapşırıq qoyulmuşdur. Chat bölməsinə gələn suallardan bir sual hatırlayıb bildir. Səsləndirirəm. Yazılıb ki, bu qərarlar növbəti tədris ilindən tətbiq olunacaq mı? Mən əvvəlki çıxışımda da qeyd elədim. Burada əsasən deməli bölmələr mövzular əsasında dərsliklər tərtib olunur. Sonra isə tərtib olunan dərsliklər isə əvvəlcə pilot layihə olaraq istifadə olunur. Eyni təcrübəni təbiət dərsliyi ilə də baş verdi. İndi bizim bizi dinləyən müəllimlərdən bəziləri təbiət dərsliyində dərs deyən bəlkə də müəllimlər də var. Çünki təbiət dərsliyi bildiyiniz kimi biologiya və fizika müəllimləri ilə bərabər həmçinin kimya müəllimləri də tədris edirdi və orada da əvvəlcə dərsliklər pilot olaraq Respublikanın müxtəlif məktəblərində tətbiq olundu və burada şəhər məktəbləri də var idi, rayon məktəbləri də var idi və kənd məktəbləri də var idi və ümumi monitorinqlər aparıldı, həm təhsil verənlərin, həm də təhsil alanların fikirləri öyrənildi, onların fikirləri nəzərə alındı və artıq təbiət dərsliyinin kütləvi çapına qədər bu məsələlərə aydınlıq gətirildi, düzəlişlər edildi və artıq kütləvi çap olmamışdan qabaq demək olar ki, daha da təkmilləşdirildi. İndi kimya dərsliyi də bu şəkildə bu illərin pilot məktəblərdə tətbiq olunacaqdır. Artıq dərsliklər çap olunub, məktəblərə çatdırılmaq üzrədir. Tədris olunacaq. Ondan sonra da əgər pilotdan uğurlu keçərsə, gələn illərim kütləvi olaraq 7-ci siniflərdə tədris olunacaq və bunun ardınca 8-ci, 9-cu siniflərdə də bunun tədrisi həyata keçiriləcəkdir. İndi bizim üçün yeni kurikulum təkmilləşdirildi və belə bir sual da meydana gəlir ki, bəs təkmilləşdirilmiş kurikulum müəllimlərin qarşısına hansı tələblər qoyur? Yəni bu müəllimlərin qarşısına qoyduğu tələblər nələrdir? Ümumiyyətlə biz deyək ki, normalda bizim köhnə dərsliklərimizdə ən böyük problemlərimiz o idi ki, şagirdlər Elmar
mənim də qeyd elədi. Yəni kimya fənninə başlayan kimi 7-ci sinifdə ağır mövzularla tanış olurdular, ardınca 8-ci sinifdə və belə dırnaq arasında desə şagirdlər kimyadan küsürdülər. Çünki orada olan verilmiş mövzular o şəkildə dərin mövzular idi ki, onların yaş səviyyəsinə uyğun deyil. Müəllifləri də burada qınamırıq, çünki onlar da kimyəvi rabitələr bölməsinə Elmar müəllim dediyi misal üzərində deyirlər. Verirlərsə başqa bu bölmə digər siniflərdə də tədris olunmayacaqsa onu geniş şəkildə verilməlidir. Amma geniş şəkildə də verildikdə şagirdlərin yaş çərçivəsindən kənara çıxır. Və kurikulumda çalışılmışdı ki, artıq şagirdlər 7-ci sinifdə kimyaya sadə başlasınlar, sadə məlumatlar verilsin və mənim verdiyim o 7-ci sinif haqqında məlumatlarda da gördünüz ki, bu sinifdə şagird sadəcə olaraq element anlayışı tanış olacaq, maddə anlayışı tanış olacaq. Ondan sonra əsasən qarışıqlar, həll olma, sonra ən sadə reaksiyalar və s. Yəni, bu anlayışlarla tanış olacaq və düşünürəm ki, artıq bizim müəllimlərimizin bu yeni mərhələdə borcumuz odur ki, şagirdlərə kimya fənnini sevdirək və bu kimya fənnini, əgər biz 7-ci sinifdə şagirdlərə kimya fənnini sevdirəriksə, bu 8-ci, 9-cu sinifdə də bu şəkildə davam eləyəcək və artıq 10-cu, 11-ci sinifdə o məlumatlar, mövzular nə qədər dərinləşərsə, şagirdlər bu mövzuların da öhdəsindən gələcəkdir. Ona görə bizim müəllimlərin qarşısına düşən məsələ odur ki, bu kurikulumu yaxşı mənimsənsinlər və fərqli yaxşı belə deyək, müasir üsullarla, müasir iş formalarından istifadə edərək dərs keçsinlər ki, artıq ölkəmizdə kimya fənninin tədrisi yaxşılaşmağa doğru geçsin və özünüz də bilirsiniz ki, ölkə üzrə kimya fənninin tədrisində müəyyən problemlər vardır. Bundan əlavə olaraq kimya praktik bir fəndir. Mütləq biz elə ilkin çıxışımızda da qeyd elədik ki, biz kurikulumun təkmilləşdirilməsində nəzəri materialla praktik materialın uzlaşmasına da diqqət eləmişik və mütləq ki, verilən məlumatlar nəzəri praktik işlərlə möhkəmləndirilməlidir və ya tam tərsinə praktik işlərin nəticəsi olaraq nəzəri məlumatlar əldə edilməlidir. Və bu fəaliyyətlərin edilməsi də bizim üçün çox önəmlidir. Məsələn, indi bu tipli fəaliyyətlərə şagird kimyaya bağlı olan fəaliyyətlərə təbiət fənnindən başlayır. Təbiət dərsliyində bir sıra fəaliyyətlər verilmişdir. Düzdür, orada fəaliyyətlər çox sadə fəaliyyətlər idi. Amma bunun ardıncı olaraq 7-ci sinifdə nisbətən çətinləşdirilmiş fəaliyyətlər və artıq 8, 9, 10, 11-ci siniflərdə artıq şagird konkret olaraq kimya laboratoriyasında işləmək vərdişləri əldə edəcək, laboratoriyada təhlükəsizlik qaydalarına riayət edəcək və s. Və beləliklə, kimyanı laboratoriya işsiz, praktik işsiz, praktik işi də kimyasız təsəvvür eləmək mümkün deyil. Və bizim müəllimlərdən xahişimiz odur ki, dərslikdə olan fəaliyyət blokları yerinə yetirirsin. Düzdür, məktəbin maddi bazası da buna imkan verməlidir. Biz bunun da fərqindəyik. Kifayət qədər lavazimatlar olmalıdır. Amma indi Elm Təhsil Nazirliyi də yəqin ki, bu sahədə müəyyən, bu istiqamətdə müəyyən işlər görəcək ki, məktəblərin kimya laboratoriyalarının texniki bazalarının möhkəmləndirilməsi üçün. Və əgər bunun məktəbimizin kimya kabinetinin, kimya laboratoriyasının buna imkanları olmazsa, təcrübə videolarıyla, müəyyən simulyasiya proqramları vasitəsilə şagirdlərdə bu bacarıqların formalaşmasına nail ola bilərik. Əlavə bir sual da müraciət olunub, bu sualla tanış edeyim. Yenilik kurikulum sənədini necə əldə edə bilərik? Kurikulum sənədi hal-hazırda təkmilləşdirilib və ekspertlər tərəfindən müzakirə olunmaqdadır və ekspertlər tərəfindən belə deyək, rəy mərhələsindədir və o rəylər də nəzərə alındıqdan sonra yəqin ki, bu sənəd rəhbərliyin əmri ilə rəhbərlik tərəfindən təsdiq olunacaq. Ondan sonra da bütün ictimaiyyətə bildiriləcəkdir. Və bunun əsasında da dərsliklərin kütləvi olaraq istifadəsi də davam edəcəkdir. Başqa Elmar müəllim sizin əlavə edəcəyiniz, Lamiyə müəllimə sizin əlavə edəcəyiniz məsələlər varsa buyurun. Suallar varsa sualların üzerinden böyle devam edebiliriz. Hə, bizə gələn suallar elə bu qədər idi gələn və mən baxdım sualların bəziləri artıq bizim cavablandırdığımız hissələrə aid idi. Ona görə o sualları təkrar səsləndirmədim.
Düşünürəm ki, kimya müəllimləri üçün faydalı bir webinar oldu. İndi biz ümumi olaraq bunu bu şəkildə izah elədik, amma tam təfərrüatlı şəkildə artıq sənəd təsdiq olunandan və ictimaiyyətə bildirəndən sonra o daha təfərrüatlı müzakirə olunacaqdır və aydın məsələ ki, bu sənədi izah edən başqa broşurlar və s. də hazırlanacaqdır ki, bu təkmilləşdirilmiş kurikulumun qısa müddətdə müəllimlər tərəfindən mənimsənilməsi olsun. Çünki Lamiyə müəllimə bildirdi ki, beynəlxalq məktəblərdə, xarici məktəblərdə kurikulum sənədi çox vacib bir sənəddir və müəllimlərin demək olar ki, əlaltı sənədidir. Amma təəssüf ki, bizdə əksər müəllimlər bu sənəddən çox da təfərrüatlı istifadə edəmirlər, əsas dərsliklər əsas götürülür. Amma biz də çalışarıq ki, bu kurikulum sənədi çıxandan sonra müəyyən köməkçi bir resurslar hazırlansın ki, müəllimlərin də bu sənədlə geniş tanış olma imkanları olsun. Belə bir sual da gəldi ki, bu əlavə olan məzunlara uyğun olan sual tipləri necə əldə olunacaqdır? Deməli, siz bilirsiniz ki, dərslik komplektinə həm dərsliklə bərabər, metodik vəsaitlə bərabər, həm də iş dəftəri daxildir və həm dərsliyin özündə, indi təbiət dərsliyindən, strukturdan bilirsiniz, öyrəndiklərinizi yoxlayın, öyrəndiklərinizi tətbiq edin, başlıqları altında tapşırıqlar var. Həmçinin düşün, müzakirə, paylaş bloku, ona da bir tapşırıq kimi baxa bilərik. Bu tipli tapşırıqlar dərsliklərdə verilir, amma şagirdlər üçün əlavə dərslik üçün iş dəftərləri də tərtib olunur. İş dəftərində hər mövzular üçün iş vərəqləri, sonra bölmə üzrə ümumiləşdirici tapşırıqlar, yarım il üzrə ümumiləşdirici tapşırıqlar da olur. Ona görə də müəllimlər də bu narahatçılığı başa düşürük, amma təhsil institutu bu məsələni də düşünübdür və düşünürəm ki, bu cəhətdən də heç bir problem yaşanmayacaqdır. Lamiyə müəllimə, sizin əlavə eləmək istədiyiniz bir məsələ varsa buyurun. Mən de o iş defterlerini uygulamak istedim ki iş defterlerinde bütün sual tiplerine uygun numuneler olur. Biz iş defterlerini yazarken her bir muhtelif sual tiplerini nezere alarak iş defterleri tertip olunur. Buna göre de müəllimler narahat olmasın. Ona esasen iş defterlerine esasen sualları tertip edip sualları üzerinde işleyebilirler. Oldu. Sağ olun. Her birinize uğurlar arzulayıram ve işlerinizden müvaffakiyetler arzulayıram. Sağ olun. Sağ olun.